Rubrikamızın bu dəfəki buraxılışında uşağın anadan olmasına görə birdəfəlik müavinətin əldə edilməsi qaydasından danışacağıq. Təəssüf ki, valideynlərin əksəriyyəti bu müavinəti almaq üçün hələ də bilavasitə iş yerlərinə, Dövlət Sosial Müdafiə Fondunun yerli bölmələrinə, dost mərkəzlərinə müraciət edirlər. Əslində isə bunun üçün heç bir quruma müraciət etməyə ehtiyac yoxdur. Belə ki, uşağın anadan olmasına görə müavinət valideyn sənədlərlə hər hansı quruma müraciət etmədən avtomatlaşdırılmış qaydada təyin olunur. Müvafiq dövlət orqanı tərəfindən doğum haqqında şəhadətnamənin təqdim olunmasına dair məlumat elektron sistemə inteqrasiya edildikdən sonra müavinət proaktiv qaydada təyin olunaraq valideynin əlaqə nömrəsinə ödənişi nə vaxt və haradan əldə edə biləcəyinə dair SMS göndərilir. Hər iki valideyn işlədikdə və ya heç bir valideyn işləmədikdə vəsait ananın, valideynlərdən yalnız biri işlədikdə isə işləyən valideynin hesabına ödənilir.